إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Hemçinin kardeş sual verdi ki Kur'an'da Elif Lam Mim, Elif Lam Ra bu ayeler ne mana taşır? Bəli, Kur'an-ı Kerim'de ekser yerlerde surelerin başında bu harfler gelir. El huruful muqatta'a deyilir buna. Elif Lam Mim, Elif Lam Ra, Ha Mim ve diğer hərflər. Və bu barədə alimlər ixtilaf ediblər. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemdən bu barədə bir şey yoxdur. Və buna görə də alimlər ixtilaf ediblər. Və bir qisim alimlər deyirlər ki, bu Allah Tealanın kitabında sir olaraq saxladığı bir elmdir. Və bu barədə danışmaq icazəli deyil. Və bu hərflər barəsində danışmağı icazəli görmürlər. İkinci qisim alimlər deyirlər ki, xeyr, yəni icazəlidir bu barədə danışmaq və bu, yəni qadağan olan bir şey deyil. Və hansı ki bu ikinci qisim alimlər bunun, yəni bu hərflərin nə məna daşıdığı barəsində ixtilaf ediblər. Və bəziləri deyiblər ki, bu Allahın adlarından bir hissədir. Yəni, sanki Allahın adlarına bir işarə var. Və bəziləri deyiblər ki, bu surələrin adlarıdır. Bəziləri deyiblər ki, bu surələrin adlarıdır. Və həmçinin bəzi alimlər də deyiblər ki, bu Allah-Tala tərəfindən Ərəblərə bir tənbihdir. Ərəblərə bir tənbihdir. Onlar üçün bir xatırlatmadır. Yəni, sanki Quran oxunduğu zaman insanlar Qurana qulaq asmırdılar və səs-küy salırdılar. Allah Tala bu ayələri, yəni bu hərfləri nazil etdi ki, hətta insanlar yəni bu təəccüblü hərfləri eşidərək Quranı dinləsinlər. Yəni, sanki bir tənbihdir. Yəni, insanların diqqətini Qurana yönətmək üçün. Əlif, ləm, mim, həmim, əlif, ləm, ra. Baxın, yəni, sanki bir tənbih var. Yəni, bir insanların diqqətini ora yönətmək var ki, hətta insanlar Yəni, bu hərflərdən sonra, bu ayələrdən sonra gələnə diqqətlə qulaq assınlar. Allah aləm, alimlərin bu ixtilafından bu sonuncu görüş daha haqqa yaxındır. Bəli.